Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bu gün sizə Xırdalanan yeni bir mənzil çəkib göstərirəm. Mənzilimiz yerləşir Xırdalanın girişində 16 mərtəbəli binanın 6-cı mərtəbəsində. Bura mənzilimizin giriş hissəsidir, yeri istipoldan ibarətdir. Ümumi sahəsi 76 kvadrat. 76 kvadratdır, 2 otağa düzəlir. Belə bir böyük qonaq otağı var. Geniş qonaq otağı var. İşıqlı mənzildir. Mərtəbəsi orta mərtəbədir. Qazı suyu işığı daimidir. Yerləşmə yeri çox gözəldir. Xırdalan dairəsinin yaxınlığı, Xırdalanın girişində yerləşir. Məktəbə, bağçaya yaxındır. Qonaq otağını gördünüz. Qeyd edim ki, mənzilimizdə nə əşya görürsünüzsə, hamısı qalır mənzildə. Kombi xətləri çəkilib, ev sahibi mənzili öz üçün təmir edib. Mənzilimizin yataq otağıdır, belə bir yataq otağı var. Qeyd etdiyim kimi, nə əşya görürsünüzsə, hamısı qalacaq mənzildə. Və yataq otağından balkona belə bir çıxış var, böyük balkonu var. Cam balkon yığılıb gördüyünüz kimi. Kombi xətti çəkilib, amma kombi qoymayıb. Yerdə istipoldu, mətbəxində yeri istipoldu, santar qoşağı da istipoldu. Giriş hissəni gördünüz, orada istipoldu. Necə keçək mətbəxə, mətbəxdə çəkim göstərim sizə. Desə yerləşir mətbəx. Belə bir mətbəx yığılıb. Yəni, ümumi sahəsi 76 kvadrat metr olsa da, yəni bir otağın iki otağa düzəlmədi. Daha ətraflı şəkildə yəni çəkib göstərirəm ki, məlumatınız olsun. Və santar qoşağıdır. Duş kabini qoyulub, bütün aksesuarlar yığılıb, patoloq qasma tavanı yığılıb. Mənzilimizin statik qiyməti 74 min manatdır. Real alıcılara endirim olacaq. Yerləşmə yerinə görə qiymət 74 mindir. Həm də kvadratı 76 kvadratdır. Çox yaxşı yerdə yerləşir. Və əlavə nə sualınız olsa, linkdə nömrə olacaq videonun altında. Zəngşuru və ətrafı məlumat alıb, gəlib mənzilimizə baxa bilərsiniz. Digər yeni videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Siz də evinizi, mülkünüzü, obyektinizi, torpağınızı satmaq istəyirsinizsə və yaxud almaq istəyirsinizsə, bizə müraciət edin, satmaqda və almaqda sizə yardımcı olaq.